məsələsini diqqətdə saxlamağınızı çox xahiş edirəm. Azərbaycan məhkəmələrində biabırçılıqlar davam edir. Mən buradan bir daha Ali Məhkəmənin sədri, hörmətli İnam Kərimova, Məhkəmə Hüquq Şurasının sədri, hörmətli Fikrət Məmmədova və Məhkəmə Hüquq Şurasının üzvlərinə müraciət edirəm. Çox xahiş edirəm. Yəni, gəlin hüquq mühafizə orqanları nəhayət ki, yəni üzərimizə düşəni eləyək. Mən bayaqları, deməli, o məsələni dedim, dəyərli dostlar. Dünənləri mənim ürəyimi ağrıdan daha bir məsələ var idi. Deməli, Naxçıvanda ailənin tək övladı olan bir balamız xidmət keçirmiş. Özü də, yəni, əslən, Naxçıvandan olan bir balamız və ona qarşı bir, deməli, zorakılıq həyata keçirir. Mən dünən mənim sosial şəbəkədə olan dostluğumda olan real və virtual yoldaşlardan çox xahiş elədim ki, həmin o videonu maksimum paylaşaq ki, bu anaya, bu bacımıza dəstək olaq. Ailənin tək övladı bir il əskəri xidmətdən sonra amansızcasına vəhşiliklə qətlə yetirilib, öldürüb, yəni öz yəni ermənilərimiz, içərimizdə olan ermənilər tərəfindən öldürülüb və çox təəssüflər olsun ki, yəni mən böyük ürək ağrısı ilə həmin o bacımızın deməli, müraciətinə deməli, qulaq astım və buradan bir daha Naxçıvan Alaydın Qoşun Ordusunun hələli bugün komandiri vəzifəsində olan General Polkovnik Kərəm Mustafayeva, Naxçıvanın hərbi prokurorluğuna, o cümlədən prezidentin Naxçıvandakı səlahiyyətli nümayəndəsi Fuad Nəcəfliyə, o cümlədən Naxçıvan Daxili İşlər Naziri hörmətli deməli, Süleyman Neymətov və digərlərinə müraciət edirəm. Dəyərli soydaşlar, bu cür özbaşınalıqların, bu cür deməli, faktların qarşısı dərhal alınmalıdır. Baxın, mən bugün deməli, gündüz saatlarında Azərbaycan deməli, Baş Prokurorluğun bir məlumatını da oxudum. Məlumat nədən ibarətdir? Təsəvvür edin ki, 44 günlük savaşın deməli, iştirakçısı olan bir qazi qardaşımız, səhv eləmirəmsə, Süphan Ağayev olmalıdır. Bakının deməli Xəzər rayonunda yaşayırlar. Təsəvvür edin ki, bu qardaşımız indi ya vəlvələdən, ya zəlzələdən bir bağışlanma səhvə yol verib. Bağışlanma səhv də odur ki, yəni dostları ilə, yəni hərçən ki, mən bunu əsla alqışlamıram, dostları ilə bir yerdə hansısa bir qanına zid hərəkətə yol veriblər. Və bundan sonra deməli, o həbs olunub və ona səhv eləmirəmsə 3-6 ay ərzində həbs cəzası verilib və o Salyandakı 5 saylı səhv eləmirəmsə cəzə çəkmə müəssisəsinə göndərilib və o cəzə çəkmə müəssisəsində 3 gün ərzində təsəvvür eləyin ki, bu deməli, Süphan Ağayevi, səhv eləmirəmsə Süphan Ağayevi amansız işgəncələrlə qətlə yetiriblər. Yalnız baxın, bunun bu mərhum əskərimizin, qazimizin əmisi bu məsələni ictimailəşdirəndən sonra bu günləri Baş Prokurorluq bir məlumat yaydı. İndi mən verilişin gedişatında çalışacağım, o məlumatı da tapım, o məlumatı da sizin diqqətinizə çatdırım. Dəhşətdir, dəyərli dostlar. Dəhşətdir, dəhşət. Təsəvvür edin ki, müharibəni keçmiş bir insan, aha, buradadır, tapdım. Bir dəqiqə. Azərbaycan hərbçisinə işgəncə verilməsi faktı ilə bağlı cinayət işi açılıb. Görüm, o məlumatdır. 3 aprel. Yox, bu Naxçıvanla bağlıdır. Bu Naxçıvanla bağlıdır. Bayaqları dediyim o məsələdir. Bir başqa məsələ də, yəni bayaqları dediyim məsələdir. İndi o məlumatı da tapacağım, dəyərli dostlar, sizin də diqqətinizə çatdıracağım. İndi sual eləmək istəyirəm penitensiar xidmətin, ümumiyyətlə Azərbaycan penitensiar xidmətin rəhbəri, hörmətli general-leytenant Ceyhun Həsənova və digər vəzifəli şəxslərə. Yaxşı, bunun əmisi əgər bu məsələni ictimailəşdirməsəydi, deməli, belə çıxırdı ki, bunun qanı da batmalıydı da, mən belə başa düşdüm. Mən anlaya bilmirəm. Niyə biz özdə nəzərə alın ki, aha, tapdım dəyərli dostlar. Deməli, həbsxanada məhkumun ölümünə görə işgəncə maddəsi ilə cinayət işi başlanılıb. O məlumatı sizə oxuyum, dəyərli dostlar. Salyanda yerləşən 5 saylı cəzə çəkmə müəssisəsində fevral ayında baş verən məhkum ölümü ilə bağlı cinayət işi açılıb.
Deməli, Baş Prokurorluğun mətbuat xidmətindən məlumat bildirilir. Xəbərə görə 5 saylı cəzə çəkən müəssisəsində cəzə çəkən məhkum Sübhan Ağayevin cari il 28 fevralda ölməsi faktı ilə bağlı Salyan rayon prokurorluğunda cinayət məcəlləsinin 293.2 xidməti vəzifələrinin yerinə yetirilməsi ilə əlaqədar dövlət orqanının vəzifəli şəxsi və ya bir qismdə çıxış edən digər şəxs tərəfindən yaxud onun təhriki və razılığı ilə yaxud o xəbərdar olduğu halda başqa şəxslər tərəfindən işkəncə verilmə maddəsi ilə cinayət işi başlanıb, hazırda iş üzrə ibtidai istintaq davam edir. İndi mən sual eləyirəm, həmin o cəza çəkmə müəssisəsinin rəhbərliyinə, o cümlədən penitensiar xidmətinin rəhbərliyinə və hörmətli baş prokurorluğumuza. Yaxşı, bunun əmisi bu məsələni ictimailəşdirməsəydi, o deməli qazi 44 günlük savaşın könüllü iştirakçısı olmuş, şəkilləri də var. Yəni qazi qazinin şəkillərini çəkməsəydi, deməli bunun da qanı elə belə batırılacaqdı da. Şərəfsiz o ekspertə müraciət edirəm, üzr istəyirəm ifadəmə görə. Alçaq, sən götürüb yazırsan orada ağciyər çatışmamazlığından dünyasını dəyişib. Sənin şərəfin var, ekspert adı olan. Mən buradan yeri gəlmişəm, ekspertiza idarəsidir, hansı idarəsinin rəhbərinə müraciət eləyirəm mən. Qovun elə yaramazları, pula öz namusunu, qeyrətini satan ekspertləri. Təkcə orada deyil. Mən bu yaxınlarda bir mülki işdə də görmüşəm. Ekspert kiminsə, hansısa bir xanımınla cükküldəşib, götürüb saxta bir rəy verib. Mən bununla bağlı Məhkəmə Hüquq Şurasına mən bilirəm ki, müraciət də olunmuşdur. Məhkəmə Hüquq Şurası qulaq ardına vurdu. Ekspertlər üzərinə düşən işləri vicdanla yerinə yetirməlidirlər. Bəsdirin Azərbaycanı eksperimentlər diyarına çevirdiniz. Qazi, sonra da Salyanın həmin o 5 nömrəli cəzə çəkmə müəssisəsinin rəhbəri bunun əmisinə xəbər göndərib, mən bilməmişəm o qazi olub, fikir verin ha, bunun yanına gələn məhkumu bilmir ki, bu qazi olub, yoxsa onu öldürməzdi. Və çalışın deyir, bunu məsələni ictimailəşdirməyin, belə şey etmək olar. İndi mən o bayaq anamızı dedim, Naxçıvanda tək övladı qətlə yetirilmiş ana. Bir il uşaq xidmət edib və bir il bu şikayət edib. Hara baxırdı Kərəm Mustafayev, hara baxırdı o hərbi hissənin komandirləri, hara baxırdı onların o bərli-bəzəli generalları, orada bugün sabah Silahlı Qüvvələr günü ilə əlaqədar növbəti general rütbəsini almağa hazırlaşan komandirlər, rəhbərlər, rəislər. Tərtər məsələsi sizə dərs olmalıdır. Tərtər məhkəməsində görün nə biabırçılıqlar ortaya çıxır. Onu Üzeyir Cəfərov yox, onu hansısa bir vəkil demir. Onu yüksək rütbəli vaxtı ikən korpusun, yəni Birləşmənin qərargah rəisi vəzifəsində olmuş bir general deyir. Sonra da Müdafiə Nazirliyinin idarə rəisi vəzifəsində olmuş bir general deyir. Nə ehtiyac vardı cəmatın? Ah o zaman bir övladı var, siz onu öldürürsünüz və adını da qoyursunuz ki, özü-özünü güllələdi. Özünü gülləyəndən sonra dəhşətdir, dəyərli dostlar. Özünü gülləyəndən sonra, sən demə, güllələyəndən sonra bu insanın silahı atır 2 metrə özündən kənara, sürünə-sürünə səngərdə harasa gedirmir. Və cibindən məktub çıxır, dəyərli dostlar. Ölüm olsun o məktubu yazdıran komandirə, zabitə, elə bir şərəf zabitləri ordudan qovmaq lazımdır. Qoy bizdə kadr çatışmamazlığı olsun, amma belə bir qeyrətləri orduda saxlamayın. Cibindən mərhumun məktubu çıxır ki, mənim komandirim gözəl komandir olub. Mən ondan ötürü özümü intihar eləyirəm. Ayıbdır, aç, ayıbdır. Yalanı da bacarmırsınız, heç olmasa bu saxtakarlığı eləməyin. Mən o məsələni də yer gəlmişdən diqqətdə saxlayacaq. Baxın, görün Azərbaycan, mən bugünləri efirlərin birində, dost kanallarının birində dedim.